Təbiətdə baş verən fəsil dəyişikliyi, günəş işığının azalması, havaların soyuması, əhval-ruhiyyənin aşağı düşməsindən gətirib çıxarır. Bu dəyişiklik bəzilərinə depressiya, tənhalıq və həvəsin azalması kimi hisslər gətirir. Payız depressiyası isə həmin hisslərin təsir nəticəsində yaranır. Fəsil dəyişikliyi zamanı ona uyğunlaşmaqda çətinliklə üzləşənlər olur. Əslində payız depressiyası keçirtmirəm, amma ətrafımda olan insanlardan bunu müşahidə eləmişəm. Çünki fəsil dəyişkənliyi istənilən halda özün bürüzə verir. Adətən daha çox kədərli auraya bürünürlər hava şəraitinə görə. Biraz düşüncələrində müəyyən dərəcədə fəlsəfiliyi müşahidə olunur, psixoloji olaraq daha çox düşüş müşahidə olunur. Əslində bu mövsümün dəyişməsinə əlaqədardır. Bir çox insanlarda müşahidə olunur. Amma mən özümdə heç müşahidə eləməmişəm, amma evdə valideynlərim və yaxud da ki, bacım, qardaşım olur ki, onlar meteo hissəsi insanlardır. Məsələn, hava biraz soyuq olan kimi, tutqun olan kimi bunların hisslərinə də, emosiyasına da təsir edir. Psixoloqların fikrincə, depressiyadan xilas olmaq üçün ilk növbədə günü rejimə salmaq, gecələri isə 8 saatdan az olmayaraq yatmaq lazımdır. Özünlə vaxt keçirmək üçün fərqli aktivitələr tapa bilərlər. Yəni, biraz, məsələn, mən pasiyentlərimə bunu önərirəm ki, saat sistemi qoymalıdırlar. Mən bu saatda dəqiq qalxacam və biz beynimizi ona kodlayanda həmin o saatda qalxa bilirik. Çünki bu kodlamadır. Mən saat 9-a qalxmalıyam deyərək qalxmaq olur. Genel olaraq yeniyetmələr və yetişkinlər daha çox düşür. Çünki uşaq üçün çox fərq olmur aktivitələrində və hobilərində. Amma yetişkinlər niyə çox düşür depressiya? İş rejimləri artıb. Bunlardan başqa fiziki fəallığı artırmaq, hərəkət etmək və təmiz havada olmaq payız depressiyasına xilas olmağın ən yaxşı üsullarından sayılır. Hava buludlu olsa da, səhər və ya günorta 20-30 dəqiqə açıq havada gəzmək, idman etmək, düzgün qidalanmaq, bol su içmək və çox yatmamaq tövsiyə olunur. Nilufər Səlim, Emin Tağıyev, Tele Səhər.